Herkese salam. Bu cinsler kimya ştatının quraşdırılmasını göstərəcək. Kimya ştativi uşaq adamlarının sabitlənməsi üçün istifadə olunur. Ştativlərdə 2 dənə yuva olur. Məqsəddən asılı olaraq ikisindən də istifadə eləmək olur. İşə başlamazdan əvvəl boltu sıxmaq lazımdır. Sabitləmək üçün sıxac və qoldan istifadə olunur. Sıxacın qolları mütləq yuxarı olmalıdır. Əgər aşağı olarsa qol bunu daşıya bilməz. Və mümkün qədər ağırlıq mərkəzinə yaxın aşağıda olmalıdır. Və bunu keçirdiyimiz zaman möhkəm sıxırıq. Sonra isə bura çəngəli keçiririk. Çəngəli keçirdiyimiz zaman isə əgər soyuducu kimi şeylərdən istifadə ediriksə, qollarının ikisi aşağı, biri isə yuxarı olmalıdır. Bunun səbəbi şüşəni daha yaxşı qavraması üçündür. Bu zaman isə ilk öncə şüşə badanlığı çıxartırıq. Sonra isə metal badanlığı çıxartırıq. Maddəni qızdıracağımız sınaq şüşəsini taxmaq üçün dəmir avadanlığı taxırıq. Qızdıracağımız sınaq şüşəsini isə dəmir qola 45 dərəcə bucaq altında keçirik. İşimiz bitdikdən sonra isə ilk öncə şüşələri çıxarırıq. Sonra qolları, ən sonda isə sıxacları çıxarırıq.